Kərbəla, Kərbəla, Kərbəla. Məsumlar buyururlar ki, bu məclisdə kim bir damla gözyaşı İmam Hüseyn və Kərbəla şəhidlərinə axıtsa, Allah onun günahlarını bağışlayar. Bu necə mümkündür? Və biz doğrudan da İmam Hüseyn əleyhissalama sadiq və xalis əzadar kimi bu sualı bir dəfə özümüzdən soruşuq. Bu əvvəli var, məhzin ki, məclis qurulur, əzan məclisi qurulur və biz orada iştirak edirik, bu da savab var. Amma görəsən, imam buyurduğu, o sadiq əzadar bizim. Biz bu suala cavab tapmaq üçün gərək İmam Hüseyn əleyhissalamın danışığını və əməllərini diqqət edək. İmam Hüseyn əleyhissalam Mədinədən çıxdı. Mədinədən Məkkəyə, Məkkədəki xətəri gördü. Hər halda Məkkənin ehtiramı pozulmasın deyə, Məkkədə qan tökülməsin deyə, Məkkədən də çıxdı Kufəyə tərəf. Oradakı xütbələrinə diqqət eləsək, görərik ki, həməşə bir şey izləyirdi. Soruşanda, vəsiyyətnaməsində, yaxınlarına ki, həmin şəhərlərdə, məsələ qardaşı Muhammed Hənəfiyyə deyədi, sən qal, burada mənim gözüm ol, amma bu vəsiyyətin də cəmata çatdır. Burada mənim gözüm ol, buranın vəziyyətindən mənim xəbərim olsun, mənim vəziyyəti də mənə yetir. Amma bu da vəsiyyətindir. Niyə gedirsən deyəndə? Görürsən ki, neçə hədəfi izləyir. Hamısını xülasələşdirsək, bunu deyir ki, mən fəsad, fitinə, qan tökmək, təkəbbürlük vücbatından səfərə çıxmadım. Mən cəddin peyğəmbərin dinində islah eləmək üçün səfərə çıxdım. Mən peyğəmbərin və əlinin yolunu gedim deyə bu qiyamı elədim. Və başqa hədislərində də buyurur, mən əmr-i bi-məruf və nəhiyyəz-i münkər edeyim deyə səfərə çıxdım, qiyam elədim, inqilab elədim. Görəsən, biz İmam Hüseyn əleyhissalamın həmən əzadarlıqlarda bu hədəflərini izləyirikmi? Əgər doğrudan da məclisdə iştirak edib və çölə çıxanda öz üzərimizdə, sonra aləmimizin, ki bizə xüsusi tapışırılan odur, aləmimizin üzərində və mühitimizin üzərində çalışırıq,